Əlifbamızda neçə hərf var? 32. Neçə səs var? 34. 34. Neçə sait var? 9. 9. Neçə samit var? 23. 20. Neçə samit səs var? 25. 25. Afərin. Saitlər hansılardır? A, I, O, Ü, E, Ə, I, Ö, Ü. A, Afərin. U, E, Ə, I, Ö, Ü. Ay, sağ ol. Afərin. De görüm mənə Rüqəyyə. Qalın saitlər hansılardır? I, I, O, U. İncə saitlər? E, Ə, I, Ö, Ü. Təkrar A, I, O. Nərgiz. A, I, O, U. E, Ə, I, Ö, Ü. Ay, sağ ol. Rüqəyyə dodaqlananlar hansılardır? O, U, Ö, Ü. Afərin. Dodaqlanmayanlar? A, E, Ə, Ü, İ. Qapalı saitlər hansılardır? I, I, U, Ü. I, I, U, U. Bəs yaxşı. Açıq saitlər? A, E, Ə, O, Ö. Afərin. A, Ə, Ö, O. Ay, sağ ol Nərgiz. Afərin.